Mən Cəfər Qadir Habiloğlu 2-ci Qarabağ uğrunda gedən döyüşlərdə iştirak etmişəm və həmin döyüşlərdə 2 dəfə yaralanmışam. Mənim şikayətim onunla bağlıdır ki, nə düzgün əlilliyimizi vermirlər. Hər iki ayaqlarımdan qəlpə yarası almışam. Hər iki ayaqlarımdan qəlpə yarası almışam və 2-ci səfər isə noyabrın 3-ündə Şuşa daşaltı əməliyyatlarında yaralanmışam və baratromu almışam. Sağ gözümdə görmə qabiliyyətində məhdudiyyət yaranıb və sağ qulağımda eşitmə qabiliyyətində problemlər yaranıb. Dəfələrlə müraciət etsəm də hal-hazırda müalicə ehtiyacım olduğu halda mənə xidmətə yararlı yazdılar. Müqaviləm də qurtarıbdır. Artıq xidmət eləmirəm. Yəni səhhətim ona yol vermir ki, mən xidmət edeyim. Kapital Bank'a kredit borcum var. Kapital Bank'daki müraciətlərimizə baxmır, yalandan vədlər verərək. Mən getmişəm dünənlərin çəkilişlə ora, mənə aldatdılar, apardılar ora. Mənə deyir ki, sən biz kömək edə bilmərik. Gərək sənin deyir, ayağın olmasın, qolun olmasın, gözün olmasın, biz onda sənə dəstək olur, kömək edək. Anam 15 il asma xəstəsi idi, anamın pensiyasını kəsdilər. Hal-hazırda səhhətimlə bağlı ciddi problemlər var. Buna baxmayaraq, əlillərin bərpa mərkəzi anamın da pensiyasını kəsib, özüm də kirayədə yaşayıram. Özüm Ağzabədi rayonundanam. Ağzabədi rayonunun icrabatçısı tərəfindən cənab prezidentə telegramma vurmuşdum. Ağzabədi rayonunun icrabatçısı deyir ki, cənab prezident tərəfindən bizə elə bir göstəriş olunmur ki, qazilərə biz dəstək olaq. Hansısa bir cəhətdən, maddi cəhətdən. Mən də deyirəm ki, heç olmasa ev tikilməyinə kömək edirik. Mən demirəm, amma ev tikim verir. Ağcabədi rayon icrabatçısı deyir ki, biz sizin problemi həll edə bilmirik. Cənab prezident, sizin verdiyiniz göstərişləri məmurlar yerinə yetirmir. Bizləri yəni disindirirlər. Yəni bu, büyükü gündə döyüş olsa, torpaqlarımız uğrunda canımızı verməyə yenə də hazırıq. Sizin dəmir yumruğun sayəsində torpaqlarımızı işğaldan azad elədik. Torpaqlarda sipər kimi olduq. Biz vəzifə borcumuzu yerinə yetirdik. Bizim ana vətənimizə, Qarabağımızı qaytardıq. Sizin sayənizdə, şəhidlərimizin sayəsində, qazilərimizin sayəsində, hərbiçilərimizin sayəsində torpaqlarımızı işğaldan azad elədik. Bugünkü gündə hərbiçilərin və qazilərin problemlərinə baxan yoxdur. Ancaq mənfi fikirlər nəsin üstünüzə yönəldirlər ki, onun da başında duran cənab prezidentdir və biz də inanmırıq ki, siz elə bir yəni göstəriş verəsiniz. Hər zaman qazilərə dəstək olmağınızı və dəfələrlə çıxışlarınızda demisiniz ki, veteranların, şəhid ailələrin, qazilərin problemlərinin yerindəcə həll edin. Mən sizdən xahiş edirəm ki, məni qəbul edəsiniz. Prezident aparatına mən öz dərdimi, sərimi deyim sizə. Yəni bu cür yaşaya bilmirəm artıq, mən dözə bilmirəm. Yəni bu haqsızlıq, özüm xəstəyəm, müalicəyə ehtiyacım var. Nə ailədə ailəmlə dolana bilirəm, evdəkilərlə dolana bilirəm. Nə də ki, mənim psixoloji cəhətdən durumum yerində deyil. Qış da gəldiysə ağrılarım çoxalır. Ayağımda sinirdə olan qəlpə mənə çox incidir. Sizə xahiş edirəm ki, bizim müraciətimizi işıqlandırın, cənab prezidentimizə səsimizə səs versin və dəstək olsun. Bəli, Kapital Bank-dandır. Kapital Bank-a dünənlərim getdim, yaxınlaşdım. Kapital Bank-da Anar Səməd mənə deyir ki, biz qazilərə və şəhid ailələrinə yəni belə bir xidmət göstəririk ki, yəni şəhid olursa kreditini silirik və qazilərdəki yəni qol olmaya, qılç olmaya, göz olmaya. Başa düşmərim, mənim də gözümün birində məhdudiyyət var və sağ qulağımda eşitmə qabiliyyətində problem var. Ayağımda da qəlpə var. Ayağımın ağrısı mən tutanda mənim ayağım sağ tərəfim yığılır. Bugünkü gündə verilən dəyər qiymət budurmu bizə? Ona danışıqda mənə danışırsın ki, sənin gərək ayağın olmasın, qılçın olmasın, gözün olmasın, mən sənə yardım edim. Budur verilən dəyər qiymət. Necə tapıda gəlməkdə məqsədimiz? Cənab prezidentimizə şikayətimizi bildirmək istəyirik ki, müraciətimizə baxılsın. Yəni çox xahiş edirəm sizdən.